Pa Ə e, İmam İbn Taym ərhəməhullah bu məsələni harda bəhs eləyib? Övliyə. Deyil bəzilər deyirlər ki, Allahın vəlisi olmaq üçün İnna awliya Allahil lahu fun alehim ayesu vare. Onlara heç bir qorxu yoxdur, heç bir hüzün yoxdur. Vəli yəni dostu. Bəli, Allahın vəliləri var, dostları var. Vəliyyullah Düzdür. Düvəli olmaq üçün məsum olmalısan. Günahsız. İbn Qayyim İmam İbn Teymə rhəyihim Allah deyir ki, vəli olmaq üçün Allahın dostu olmaq üçün məsum olmaq şərt deyil. Əgər bu şəxsün samın sözüdür. Məsum olmaq, məsum olmaq şərt olsaydı deyir, onda deyir, bəli tapmazdı. Var məsum aramızda. Günahsız. Yəni bu insan günah eləmir mələklər kimi günah eləmir. Təmizdirlər. Yəni asili eləbilər, düzdür? Ona görə deyir ki, Şəxsulislam ibn Teyemurəhimullah. İnsan günah edən insan vəli Allahın vəlisi ola bilər. Lakin qayıtsa, tövbə edib qayıdır Allahın vəlisi olub. Aydındır? Hər bir iman gətirib. Vəli olmaq üçün iki şey lazımdır, bilirsiniz. Hə? Allahın dostu olmaq üçün nə lazımdır? davət 4 5 belə sufilər şey. necə deyir? Kişi. Şey. Məsələn, sufilər də necə deyir? Allah qorusun. Dür bu Allahın dostudur, vəlididir deyir. Övliyadı deyirlər o filan kəs ə, şeyximiz övliyadır. Deyir necə övliyadı? Deyir uje deyir, deyir namaz saxladı deyir. Pik həddinə çatdı, namaz saxladı. Belə deyirlər, yəni vallahi. Ə. Yəni uje saxladı, yəni. Çünki yaqinli mərtəbədir. Yaqinli mərtəbədir. Hətta yaqtiyəkəli yə, yaqin ayəsini əsasən o Əbu Durabbək, ha, hə? Rəbbini ibadət ilə hətta yaqinni sənə gələnə kimi. Gəldisə ibadət edənər. Onlarda da yaqinlik bir mərtəbədir, dərəcədir. Hər şeyxləri çata bilmir, yəni. Birdən sən gəlib çatdınsa ibadət edənər. Oturur evində vəssalam. İbadət edəmir və cəmaət gəlir, muridləri gəlirlər filan, bu kimi şeylər yaqinliyi. İbn Abbas biz e, nədir yollara Rəşəd Qoduşbəş bu günü doğulandan da aya vardı. Allahə ibadət edir yəqinə gəlib çatana kimi. Biz deyirik ki səhabələr Quran nazil olan səhabələr hansı səhabələrə Quran nazil olurdu? Hamısı bir ağızdan deyirlər ki yəqinli yəni ölüm. Biz deyirik ki əgərdir, əgər deyir. Əgər sənin şeyxi və yəqinli gəlmişdirsə Məhəmməd sallallahu alayhi və sallama 63 il ömrünün sonuna qədər yəqinliyi gəlmədi, çata bilmədi ki, hətta ibadəti dayandırsın. Gecələr o qədər ibadət edirdi ki, dabanı çatdırırdı. Biz deyirik ki, yəqinliyi ölümdü, yəni. Sahabələri deyiblər ki, yəqinliyi ölümdü. Ona görə bu ayəni düz başa düşməyiblər. Əl-muhim, onlar deyirlər ki, bunlar biz mölyadıdır, övliyalar. Allahın dostlarıdır. Nə istəyir eləyirlər? Biz deyirik ki, Şeyxulislam ibn Teym ərhəməhullah e, fətavasında bu barədə gözəl danışır, geniş danışır dirici övlük olmaq üçün iki şeyə lazımdır, üçüncü yoxdur. Yəni iki şeyə lazımdır, üçüncü yoxdur deyəndə nə qəsd edilir? Yəni ikidir, üç yoxdur. O deyirlər də 4dür, 5 deyil. 4dür, 5 deyil, yəni 4dür də, yəni burada yəni ehtimalca da yoxdur da, yəni 5 də ola bilər, 6. İki şey lazımdır. Övlük olmaq üçün. Allah Allahu Subhanahu va taala iki şərtin ikisini Quranda deyir. Alladine amanu bir və kanu yitqum açıqladı ki, iman gətirib təqvalı oldular. İman təqva. 1. İman gətirmirsən? Burda iman nədən gəlir söhbət? İmanın əsli. İnanmısan Allah'a. İmanın altı rukun var. Cavab. E? Yerindədir? Hə, deməli iman gətirmirsənsən. Qaldı nə? Yitdəqum. Təqvalı olmaq. Taqvanın mi şeyxul sam sözüdür. Taqvanın miqdarına görə vəliliq fərqlənir. Deməli əsl birinci var, iman. İkinci təkvadır. Təkvada elə bir şeydir ki, hə? Hə. Yox, yəni insanlarda insanlarda təkva fərqlənir. Yəni təkva bir dərəcədə hamıda deyilmır. Sən də təkvalısan, mən də təkvalıyəm, o da təkvalıdır, aydındır. Hansımızın təkvası az, hansımızın təkvası çoxdur? Təkva da əmrləri yerinə yetirib, Allahın qadağan etdiyi şeylərdən çəkinməkdir. Və bu da əmrləri yerinə yetirib, qadağan etdiyi şeylərdən çəkinmək hər insanda bir dərəcədə dayanmır. Sən daha çox əmr edə bilərsən, daha az qadağanlardan çəkinə bilərsən. Sən daha çox qadağanlardan çəkinə bilərsən, o birisi biraz əmrləri edə bilər. Fərqli dağ insanlar, gücü çatandır insanlar da. Hamı da fərqlidir. Ona görə ən təkvalı da Muhammed sallallahu alayhi ve sellem idi. O öləndən sonra yer üzündə ən təqvalı Əbu Bəkr idi. Yəni onun Allahla dostluğu, vəliliyi ən güclü idi. Ona görə hədislərin birində gəlib ki, əgər ümmətin, ümmətin ə, iman dərəcəsi də imanlar yığılsa idi hamısı bir tərəzin bir gözünə qoyulsa idi Bəxmerəc hadisəsin isnadında zəiflik var, lakin mənanəzən biz deyirik ki, Əbu Bəkr hamsından imanlı idi. Əbu Bəkrə iman hamsından üstəliyərdi. Ona görə təkkəvəli olmaq üçün, bəli, iki şey lazımdır. İman gətirib, iman həm də var, yəni biz gətirmişik elhamdülillah, lakin təkvada fərqlənirik. Təkvada fərqlənirik. Kimin təkvası güclü olacaqsa, onun vilayəti Allahla dostluğu, vəliliyi güclü olacaq. Allah da kimin dostu olduysa, ha bitmişdir. Ha qətardı. Ləxofun alehim və lahum yahzanun. Onlara qorxu, onlara qorxu yoxdur. Övlüyalara. E, Nə deməydi? Alimə deyirlər qorxu yoxdur həm bu dünyada, həm də öldün var, əə? Ölmürsə, hə? nəyədən qorxursan ki? Qorxu yoxdur deyir Allah təala. Söhbət ondan ondan gedər ki, bu dünyada nəyədən gedir? Söhbət ruzi qorxusudur. Ha yoxdur. Kimdən nəyəsə qorxu yoxdur dünya qorxusu. Yoxdur da qardaşım, qorxu yox. Qorxu yoxdur da. Səhrans hansı, hansı sahabə? Ba sən mənə de, onların vilayətinə bax da təkvasına. Hansına qorxu var idi ki? Kim pul e, pulunun azlığından qorxurdu, yaxud düşmənlər gələcəyə qorxurdu? Hansını? Deyirdilər ki, üstünüzə e, düşmənlər gəlir. Nə dedilər? Qalu hasbunallahu wani'mal vekil. O bizə belə də düşmən gəlir ordu. O bizə bəs edər, nə gözəl vəkildir. Yəni onlarda ümumiyyətlə qorxu olmuyor. Bax təbiinlərə, bax ondan sonra gələnlərə. Dərd olmuyor. Öləndən sonra da yoxdur. Adamlar məsələn bir ki, mən qorxuram öləndən sonra nə baş verəcək. A qorxma da, səy qorxu yoxdur da, yəni. Yə yəni, bundan geriyə söhbət. Təqvanın miqdarına görədir. Lakin günah eliyən sonradan vəli ola bilər. Biz deyirik, biz deyirik, bəli. Tövbe eliyən məsumdur əgər günahsız olsa onda görə vəlahtarmayasan. Ona görə şeyx Əli İslam bilir ki, günah elədinsə, tövbə elədinsə qaydır yani.